Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktyor İbrahim Çingiz'dən xəbər var. İbrahim Çingiz sosial media hesabından yeni paylaşım edib. O paylaşımda nikah kəsdirdiyini bildirib. Qeyd edək ki, İbrahim Çingiz bir müddət əvvəl həmkarı Aydın Axundova ilə nişanlanıb və yaxında İbrahim Çingiz və Aydın Axundovanın toyu olacaq. Həmin görüntünü sizlərə təqdim edirik. Buyurun, izləyin.